Texnolatdan hər kəs salamlar dostlar, xoş gördük hamınızı. Bugün sizlərlə birlikdə bir çoxlarımızın uzun zamandır gözlədiyi Vector 2 oyununa ilk baxış edəcəyik. Görək necə bir oyundur ikinci hissə. Yəni böyük ehtimal ki, bir çoxlarımız Vector oyununun birinci hissəsini oynamışıq, yəni oynamayan qalmayıb düşünürəm. Və bu da ikinci hissədir. Çox maraqlıdır necə bir hekayə gedir bu oyunda. Görək necə bir oyun olacaq. Çox maraqlıdır. Mənə də həqiqətən uzun zamandır gözlədiyim oyunlar arasında var bu oyun və görək necə bir oyundur. Sadəcə ilk baxış edəcəyi oyuna. Təbii ki, yükləmə linki də videonun açıqlama bölməsində var. İstər mənimlə birgə bu videonu izləyin, istərsə daxil olub oyunu yükləyib öz telefonunuzda oynayın. İndi isə görək nə olacaq, nə olmayacaq. Çox maraqlıdır. Və görək necə bir Vector 2 hazırlayıblar. Və həmənki adamımız gəldi. İndi bilmirəm həminki adamdır yoxsa yox. O da hər zaman olduğu kimi. Və buradan da tullanacaq. Belə. Çox maraqlıdır. Hələ ki gedirik. Görək necə olacaq. Aha. Subject's basic motor functions confirmed. Preparing supply station. Ha, bu da birinci hissə. Birinci hissəni tamamladıq. Yəqin ki, indi ikinci hissəyə doğru gedəcəyik. Burada hal-hazırda bizə göstərdiklərini eləyirik. Və ikinci hissəyə doğru da gedək dostlar. Görək ikinci hissə, daha doğrusu ikinci level necə olacaq. Çox maraqlıdır. Hələ ki oyundan belə deyək də tanışlıq hissəsidir. Unknown trick. Research collection program activated. Armor discharged. Bizim branşletimiz getdi Subject destroyed. və öldü bu da. Biz hardasa səhvlik elədik dostlar. Ona görə belə oldu. Və bu birinci hissə, yəqin ki, birinci hissədən başlamayacaq. Yoxsa elə birinci hissədən mi başlayır? Burada bizə göstərdiklərini biz elə ki, yerinə yetirməliyik. Daha hazır. Ha, deyəsən, yandıqdan sonra təzədən birinci hissədən başlayır. Əgər elədirsə, o zaman düşünürəm ki, o artıq biraz çətin məsələdir bu oyunu keçmək. Çünki birinci hissədə yanıb daha sonra ikinci hissəyə təzədən başlamaq o biraz əngəl məsələdir. Yoxsa yox, elə deyəsən davamdayıq. Az qala yıxılmışdıq. Subject destroyed. Oy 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 oy. Çox pis yerdə getdik. Nəysə dostlar, ilk baxışımız bu qədər olsun. Oyun maraqlı oyundur. Məsləhət görürəm ki, hər biriniz oyunu yazıb baxasınız. Və düşünürəm ki, hər birinizə də maraqlı gələcək oyun. Belə göstərmək istədiklərim bunlardan ibarət idi. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın. Kanalımıza abunə olun və bizi səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.